Salam, hər vaxtınız xeyir. Xəbər portalı kanalına abunə olun və bildiriş zınrovunu açın ki, ən son xəbərləri izləyə biləsiniz. Xəbərə keçməzdən qabaq videoyu bəyənin və zəhmət olmasa videonu izləyərək yorumlarda fikirlərinizi bildirməyi unutmayın. Bu dəfə də bütün cəbhə boyu Azərbaycan ordusu uğurlu əməliyyat keçirərək bir neçə şəhər və kəndimizi işğaldan azad etmişdir və işğaldan azad etmə əməliyyatımız uğurla davam edir. Yeni Sabah Azı məlumatına görə, bunu Prezident İlham Əliyev oktyabrın 13-də Türkiyənin Habertürk televiziya kanalına müsahibəsində deyib. Dövlət başçısı deyib, bugün səhər mənə verilən məlumata görə, Azərbaycan ordusu bu istiqamətdə daha böyük uğurlara imza attı. Bu məsələ ilə bağlı lazım olan vaxtda açıqlama veriləcək. Ermənistan Azərbaycana qarşı yeni hərbi cinayətə hazırlaşır. Yeni Sabah Az xəbər verir ki, bu rəsmi rəvana verilən açıqlamalardan aydın şəkildə sezilir. Ermənistan Müdafiə Nazirliyinin bu ölkəyə məxsus ballistik raket kompleksinin sıradan çıxarılması ilə bağlı bəyanatı buna ən yaxşı nümunədir. Məlumat üçün deyək ki, Azərbaycan Hərbi Hava Qüvvələri Ermənistan ərazisində start vəziyyətinə gətirilən və Gəncə ilə Mingəçevirə tuşlanan raket kompleksini məhv edib. İrəvan bunu Bakının Ermənistan aqressiyası kimi təqdim etməyə çalışır. Əslində isə Azərbaycan bu addımı ilə yeni hərbi cinayətin qarşısını alır. Ermənistan Müdafiə Nazirliyi buna cavab olaraq, Azərbaycanın şəhər və rayonlarında yerləşən hərbi infrastrukturuna zərbələr endirilə biləcəyini bəyan edib. Ermənistanın istifadə etdiyi taktiki ballistik raketlər hərbi hədəfləri vurmaqda çətinlik çəkir. Bu baxımdan müasir müharibələrdə bu raketlərdən istifadə olunmur. Ermənistanın məqsədi isə hərbi hədəfləri deyil mülki vətəndaşları və obyektləri vurmaqdır. Oktyabrın 12-sində Gəncəyə raket atılması buna misal ola bilər. Həmin hadisə nəticəsində 9 nəfər mülki vətəndaş həlak olub, 30 nəfər isə yaralanıb. Bu baxımdan Ermənistan Müdafiə Nazirliyinin Azərbaycanın şəhər və rayonlarında hərbi obyektlərə zərbə endirilə biləcəyi barədə bəyanatı növbəti hərbi cinayətə hazırlıq kimi qiymətləndirilməlidir.